Salam dəyər dostlar, hər birinizi xoş gördük. Danışıq dərslərinin ilk videosuna xoş gəlmisiniz. Çox vaxtınızı almadan keçid alaq dərsimizə. Lesson 1. Dərs 1. İlk öncə dialoglarla başlayırıq, dəyər dostlar. Birinə salam verəndə Hello. Hello. Salam demək, dəyər dostlar. Bunu eyni zamanda Hi. Hi şəklində də deyə bilərik. Hello daha rəsmidir, hi adətən dost və ya tanışlar arasında işlənir, amma ikisi də salam deməkdir. Birinin adını soruşanda belə deyirik. What is your name? What is your name? What is your name? What is your name? Sənin adın nədir və ya sizin adınız nədir? What, nə, is, dırdır, your, sənin və ya sizin, name, ad deməkdir. Cavabında, my name is Cəmil. My name is Cəmil. My, mənim, name, ad, is, dırdır. My name is Cəmil. Şəklində cavab veririk. Bunu eyni zamanda qısaca, I am Cəmil. Şəkildə deyə bilərəm. I am Cəmil. İndi isə davam edirik, dəyər dostlar. Birinin haral olduğunu soruşanda belə soruşuruq. Where are you from? Where are you from? Where are you from? Sən haralsan və ya siz haralsınız. Where? Hara, haraya, harada. Are? San sənə uyğun gəlir dilimizdə, sonluğa. You, sən və ya siz, from, dandan. Where are you from? Cavabında, I am from Azerbaijan. I am, mənəm, from, dandan, Azerbaijan. I'm from Azerbaijan. Mən Azərbaycanlınam. Nice to meet you. Nice to meet you. Nice to meet you. Sizinlə tanış olmaq xoşdur. Cavabında, nice to meet you too. Nice to meet you too. Nice to meet you too. Sizinlə də tanış olmaq xoşdur. İndi isə dəyər dostlar, burada bir iki qısaltmaya fikir verək. Contractions, bizim dildə qısaltmalar deməkdir. I am, bunu qısaca I'm şəklində deyirik. Daha çox danışıqda bu qısaltmalardan istifadə olunur, dəyər dostlar. Ona görə bu qısaltmaları əzbər bilməliyik. My name is, bunu my name's. What is, what's şəklində deyirik. Bir də baxaq, I'm, my name's, what's. Nümunələr üzərində də bunları tətbiq edək. I am Ali. I'm Ali. My name is Ali. My name's Ali. What is your name? What is your name? Dəyər dostlar, bu slaytda isə iki nəfərin bir-birlə tanış olmasına baxacaq. Meeting a new friend, yeni bir dostla tanış olmaq. Birini A-nın, digərini isə B-nə vermişik. İndi isə A-nın B-nin arasında keçən bu dialoga fikir verək. Hello, what's your name? Hi, my name's Ali. What's your name? My name's Tom. Where are you from? I'm from Azerbaijan. Where are you from? I'm from England. Nice to meet you. Nice to meet you too. Artıq bu cümlələrin, bu ifadələrin mənasını bilirsiniz, dəyər dostlar. Ona görə bir də tərcümə eləməyə gərək yoxdur. Bu slaytda isə, dəyər dostlar, introduction, yəni təqdimat, özünü təqdim etmənin qaydasını öyrənəcəyik. For example, Hello, my name is Ali. I'm from Azerbaijan. Nice to meet you. Digərinə baxaq. Hi, I'm Tom. I'm from England. Nice to meet you. Dəyər dostlar, burada adların yerini dəyişərək, öz adlarınızı yazaraq, öz təqdimatınızı da hazırlaya bilərsiniz.
Bu slaytda isə dəyər dostlar, biz qarşılıqlı diyaloq quracaq. Let's speak. Gəlin danışaq. Burada dəyər dostlar, me, mən, you, sizsiz. Biz qarşılıqlı bir-birimizə sual verib cavablandıracaq və növbə sizə çatanda you deyəcəm və siz də müvafiq cavab verə və müvafiq sualı soruşasınız. Əgər hazırsansa, başlayaq. Hello, what's your name? You. My name's Jamil. Where are you from? You. I'm from Azerbaijan. Nice to meet you. You. Okay, aferin. Değerli dostlar, test yourself, özünü test et bölümüne geldi. Öncəki, yəni slaytlardakı ifadələri, cümlələri əzbərləyəndən sonra buradakı sözləri də düzgün sıraya düzərək bu cümlələri qura bilərsiniz. Order the words to make up sentences. Yəni, cümlə qurmaq üçün sözləri düzgün sıraya düzün. Burada videonu dayandırıb və cümlələri qurursunuz. Uğurlar. Və sonda lüğət bölümünə gəldik, dəyər dostlar. Dərsdə işlənən sözlərin hər birisinin həm mənası, həm də tələffüzü burada verilib. Mən bunları bir də sizin üçün səsləndirəcəm. Hello. Hi. I. You. My. Your. What. Where. Am. Is. Nice. To. To. Meet. Name. Are. Dəyər dostlar, videomuzun sonuna çatdıq. Ümid edirəm, videomuz sizin üçün faydalı oldu. Videonu bəyənməyi və kanalıma abunə olmağı unutmayın. Bir sonraki videolarda görüşmək ümidi ilə sağ olun, salamat qalın. Have a nice day.